Noyabr ayında koronavirusa yoluxanlarının sayının artması gözlənilir. Buta WS haber verir ki, bu sözleri Lent taze açıklamasında Azerbaycan'ın baş infeksiyonisti Celal Sayev deyib. O bildirib ki, buna səbəb növbəti aylarda respirator virus infeksiyalarının baş vermə hallarının artması olacaq. Sözgedən infeksiyaların artması koronavirusun da yayılmasına gətirib çıxara bilər. İki virusun yanaşı olması isə xəstəliyin daha ağır gelişle müşahidə edilməsinə səbəb olacaq. Karantin qaydaları sərtləşə bilər mi? Sualına isə Cali Sayı belə cavab verib. Yoluxma sayının çoxalması və ya azalması birbaşa insanlarla qədərdir. İstərsə ən sərt, istərsə də hazırki yumuşalmalarla olan karantin tədbirlərində insanlar diqqətli olmasalar, nəticə dəyişməyəcək. Biz karantin tədbirlərinə maksimum riayət etməliyik. Maskaların taxılması, sosial məsafələrin gözlənilməsi, sıx yerlərdə toplaşmağın qarşısının alınması, əllərin tez-tez yuyulması və s. tədbirlərə əməl etsək, yoluxma sayı çox az olacaq. Bunlara əməl etməsək, ən sərt karantin rejiminin belə faydası olmayacaq. İnsanlardan bir daha xahiş edirəm ki, karantin tədbirlərinə riayət etsinlər, özlərini və ətraflarını qorusunlar ki, həyatımız normal hala qayıtsın.